Hörmətli xanımlar və cənablar, mən təbii ki, bugünkü müzakirələrimiz zamanı həmkarımla ona Azərbaycan tərəfinin bir daha post-münaqişə dövründə baxışlarını çatdırdım. Eyni zamanda proseslərin post-münaqişə mərhələlərin müxtəlif aspektləri barədə, hazırki durum barədə məlumat verdim. Və növbəti perspektivlər barədə də Azərbaycan qiymətləndirmələri ilə bölüşdüm. Ən əsas olaraq sülh müqaviləsi kontekstində gedən işlər. Burada onu tərəfindən qeyd olundu ki, əfsuslar olsun ki, Ermənistan tərəfinin qeyri-konstruktiv mövqeyinə görə ötən ilin noyabr ayından etibarən tərəflər arasında fiziki görüşlər baş tutmamışdır və görsənən ondan ibarətdir ki, indi beynəlxalq partnyorların çoxsaylı təkidləri və çağırışlarından sonra gözlənilir ki, yaxın zamanda Ermənistanın danışıqlar masasına qayıtması gözlənilir. Azərbaycan tərəfi dəfələrlə elan etmişdi ki, bunu hər zaman etməyə hazırdır. Eynilikdə fiziki görüşlərin keçirilməməsi ilə yanaşı olaraq şərtlərin verilməsi prosesi, hansı ki, Ermənistan elan etmişdi ki, bu prosesdən çıxmayıb və burada konstruktiv işləməyə hazırdır. Burada da ciddi ləngimələr var idi və son dəfə biz Ermənistandan sülh müqaviləsi bağlı şərtləri alınmasına 6 həftədən çox vaxt getdi. Bu da ki, heç zaman ondan öncə prosesin gedişatı ilə üst-üstə düşmür. Nəqliyyat kommunikasiyalarının açılması, delimitasiya prosesi olduqca önəmli istiqamətlərdir. Bu istiqamətlərdə də son bir neçə ay ərzində bəlli bir işlər getsə də, ancaq hesab edirik ki, onlar daha intensiv və daha dinamik gedə bilərdilər. Tərəfindən təbii ki, Azərbaycan dövləti tərəfindən yerli erməni sakinlərin reinteqrasiyası, onlarla bağlı müzakirələrin aparılması üçün Azərbaycan dövləti tərəfindən xüsusi nümayəndənin təyin edilməsi və artıq iki dəfə növbəti mərhələ danışıqların Bakıda keçirilməsi, çağırışların edilməsi və bunu bir çox pozitiv inkişaf kimi biz görürük. Hesab edirik ki, bu proses bir daha Azərbaycan mövqeyi açıq şəkildə qeyd olundu. Azərbaycan qanunvericiliyinə, Azərbaycan konstitusiyasına, eyni zamanda ölkəmizin beynəlxalq ölkəmizin qoşulduğu beynəlxalq konvensiyalara və ən əsası bütün bu qanunvericilik çərçivəsindən əlavə olaraq Azərbaycanda bu sahədə olan ənənələr çoxsaylı xalqların nümayəndələrinin Azərbaycanda birgə yaşayış ənənələri və bu istiqamətdə nəinki yəni hüquqi bazanın eyni zamanda Azərbaycanın, yəni deyirəm, əsrlər boyu olan ənənələri mövcuddur və hesab edirik ki, bu çox yaxşı bir zəmin yaradır.